Son günler bazı sosyal şebekelerde Talabaşla ve diğer komşu kentlerde meşelerin kanunsuz kırılması barədə materiallar yayımlanmıştı. Yayımlanmış materiallarla bağlı Quba rayonu hakimiyyətinin başçısı Ziyəddin Əliyev Talabaşla kəndində həmin kəndlərin sakinləri ilə görüşüb. Görüşlər rayon icra hakimiyyətinin məsul şəxsləri, rayonun hüquq-mühafizə orqanlarının rəhbərləri, rayon Ağsaqqallar Şurasının sədri, rayon icra hakimiyyəti yanında İctimai Şuranın sədri, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 5 sayılı regional idarəsinin və Quba Regional Meşə Təsərrüfat Mərkəzinin rəhbərləri və əməkdaşları, Talabaşlıq İnzibati Ərazi İdarəsi üzrə kəndlərin sakinləri iştirak ediblər. Mən bura gəldim ona görə bu cəmaatla, bu kəndimizin cəmaatını görüşək ki, bir mənalı qanunvericilik nə müəyyən edir, kim günahkar o cəzasını alacaq. Ve indi hüquq-mühafizə orqanlarının mən xahiş edəcəm ki, bunları işləri axıra çatdırmaq, yəni kəskin şəkildə bununla reaksiya vermək, ümumiyyətlə bütün rayonda, hər hər üçün də çox ciddi olmalıdır. Hamımız başda olmaqla meşəyimizə kömək eləməliyik, meşəmizi qorumalıyıq. Meşəmiz bizim ağciyərimizdir. Sonra məlum video materialda şikayətçi qismində müsahibə verən kənd sakinləri dinləndi. Meşəyə verilmək biz meşənin vəziyyətini baxırıq, meşəmizlər çıxır, gətirir. Və biz görürük ki, bizim kəndlərimizə gələcək qədərdən 4-5 dəfə artıq qədər meşədə qırıntı var. İndi onu araşdıracaq hüquq-mühafizə orqanları. Özünü təqdim elə. Zeynə Muhtərman, Cəmiyyətin oğlu, Qubaya Xarış kəndi. Burada bu küçəyə yolunu getsək, burada bayram dayı var. Bayram dayı, bu küçəyə yolu var, o sahələr, izlər düşüb, qanaqqalar düşüb. Buraya qədər gələr. Yəni, kəndçi atla gətirər, əşiyinə gətirər. Onlar kimdir bunlar elə? Yəni, bunlar hamısını meşə idarəsi edəyib. Günü gün orta çalışır. Yani meşə idarəsi kırır, aparır o dediğin yerə. Ben oranla taşıyır bura. He. Oranla taşıyır. Haradadır o? Ne şey, küçüğü yolunda bu şey, Erofer'e çıkan yerde. Küçüğü yolun üstünde. Küçüğüden şeye çıkır. Yukarı çıkır, meşe Erofer'e çıkır. Nedir orada, nedir orada dislokasiya? Belki onlar orada doğru size satmak için yani. Hemşe gayda belli olur. Yoldur, yoldur. O kadar maşın gidip gelir ki, 3 maşın maşın, o kadar gidip gelir ki, kanofkalar düşür. Onu beyan kəndçi durub. Yox, bir dəqiqə. O 3 dənə cavan oğlanın dediklərinə onlara reaksiya, onlara cavab ver. Bax onların qaldırdığı məsələ cavab ver görək. Zeynal Otarlan Qiyamətdin oğlu, cənab başçı, sizin vətəndaşların səyyar qəbulda bir kənd cəmaatının qaldırdığı məsələ ilə bağlı deyib. Həmin məsələ rayon ərazisində sex fəaliyyət göstərməsidir kənd ərazisində. Bəli, o sizin tapşırığınızda əsasən araşdırma aparıldı. Həqiqətən kəndin ərazisində, meşə ərazisində qanunsuz sex fəaliyyətlə məşğuldur. Bu adam? Bəli, hal-hazırda sex fəaliyyətlə məşğuldur. Həmin sex yerləşən ərazi Dövlət Meşə Fondunun ərazisidir. Dövlət Meşə Fondu Meşə Məcəlləsinin qanunlarına görə dövlətin torpağı dövlətə məxsusdur. Satılara özəlləşdirilə bilməz. Yalnız və yalnız vətəndaşlara icarə müqavilələri əsasında icarəyə verilir. Bunun da heç bir sənədi yoxdur. Əgər icarə müqaviləsi varsa belə sex fəaliyyəti göstərə bilməz. Aqropark üçün istirahat turizm rekreasiya məqsədi üçün nəzərdə tutulub. Bunun bu ərazidə zəbti var. Bundan əlavə də məhkəmənin qərarına əsasən və sübuta yetirilmiş hüquq-mühafizə orqanları tərəfindən öz cinayət əməli sübuta yetirilməsi ilə 7 ağac kəsmişəm deyir. Amma 10 ağacın cinayət işində öz təsdiqini tapdı. Bu danışan Dırıncı Köynəgili oğlan Zeynalov Tərlanın sexində fəhlə kimi fəaliyyət göstərir. Amma bu gün qanunlarımızın aliliyini rəhbər tutaraq meşəyə qanunsuz girmə, müdafiə etməsinin qarşısına alınması üçün bunlar heç kim meşəyə girişi qadağandır. Ural maşınlara gəldikdə böyük maşınlar deyil. Meşədən odunçara düşürməsi məlum məsələdir ki, bizim relyef şəraitində uyğun olaraq dağlı, düzənli olduğuna görə odunlar böyük maşınlar deyil. Belə axtarsaq özünün 2 dənə Ural maşını, texnikaları, traktorları. Bunlar özü meşəyə müdafiə olur. Sadəcə bugün hüquq-mühafizə orqanlarının köməyi, dəstəyi, dövlətin məqsədinin mənafeyinin qorunması uğrunda apardığı işlər nəticəsində bugün qanunvericiliyin qanunsuzluğun tam qarşısı alınır. Bugün bunlara sərf eləməsə də, amma təbiətimizə sərfdir bu. Deməli, hamı indi burada bu şikayət edən adamlar, sosial şəbəkədə müraciət edən adamlarla bağlı indi buradadırlar. Bizim icra başçısı da qeyd elədi və görüşdük sizdən bəzi məsələlərə aydınlıq gətirək. İndi aydın oldu ki, burada ev üçün odun qırmaq bir tərəfə qalıb. Bu şikayət eləyən və bunu rayonumuzda yaymaq istəyən, ümumiyyətlə YouTube-a çıxmaq istəyən adamların sexi var və əvvəllər də bu işlərlə məşğul olublar. Bugün də sadəcə olaraq bu meşə tərəfindən, meşə gözətçiləri tərəfindən yaxşı qorunduğu üçün, ora girə bilmədikləri üçün
artıq bu yollara əl atırlar. Əgər doğrudan da orada meşə idarəsinin günahı varsa, qeyri-qanuni işlər görürlərsə, mən də və prokurorluq da bu işə çox ciddi reaksiya verəcək. Amma sən də onu sübuta yetirəcəksən. Başa düşdün o dediyin sözləri ki, hansı ki meşə idarəsi gedir orada qırır filan, onu sübuta yetirmək lazımdır. Sənin söz ağzından çıxsa sən məsuliyyətə cəlb olacaqsan. Eyni zamanda mən çox danışaram, çox danışmaq istəmirəm. Hər bir vətəndaş bilsin ki, qanunsuz toplaşma inzibati xətalar məcəlləsinin 513-cü maddəsi var. Bununla bağlı fiziki şəxslər 500 manatdan 3000-ə qədər cərimə olunur. Vəzifəli şəxslər 3000-dən 6000-ə qədər. Bu kəndin axsaqqalı var, bələdiyyəsi var, icra nümayəndəsi var. Gedin, müraciət edin, sözünüzü başçıya çatdırsınlar, bizə çatdırsınlar. Aydındır və mən polis rəisi kimi düşünürəm ki, bir də belə hallar olmayacaq. Əgər şikayətiniz varsa, bizə edin, biz baxmasaq, bəli, onda başqa məsələ. Çox sağ olun, Ziyəddin Əmin, minnətdarım. Görüşdə rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev qeyd olunan məsələ ilə əlaqədar öz fikirlərini bildirib, vətəndaşları ətraflı dinləyib və ətraflı araşdırmalar aparılması məqsədi ilə aidiyyatlı şəxslərə müvafiq tapşırıqlar verib. Vilayət Əkbər Elçin Əsəd, Qafqaz TV üçün.